DTX düşmənlə məxfi əməkdaşlıq edən şəxsi həbs edib. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin İctimai Əlaqələr Şöbəsi məlumat yayıb. Məlumatda deyilib ki, Azərbaycan Respublikasının milli təhlükəsizlik maraqlarına yönələn təhdidlərin xarici xüsusi xidmət orqanlarının kəşfiyyat pozuculuq fəaliyyətinin aşkar edilməsi və qarşısının alınması istiqamətində Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən kompleks əks kəşfiyyat tədbirləri davam etdirilir. Başlanmış cinayət işi üzrə Azərbaycan Respublikasının vətəndaşı 1981-ci il təvəllüdlü Məmmədov Emil Ramizoğlu dövlətə xəyanət etməkdə şübhəli bilinib. Aparılmış araşdırmalarla Emil Məmmədovun Azərbaycan Respublikasının suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə düşmən tərəfinə keçməklə xarici xüsusi xidmət orqanının nümayəndələrinin tapşırıqlarını yerinə yetirərkən onlara kömək etmək məqsədi ilə maddi maraq müqabilində 3-cü ölkə ərazisində Ermənistan xüsusi xidmət orqanının əməkdaşları ilə görüşüb məxfi əməkdaşlığa cəlb edilməsi Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi zərərinə istifadə oluna biləcək məlumatların toplanması barədə tapşırıqlar alması, verilmiş tapşırıqların icrası istiqamətində fəaliyyət göstərməsi, Ermənistan xüsusi xidmət orqanının nümayəndələri ilə əlaqələrinin gizliliyinə və konspirasiya tələblərinə dair təlimatlandırıldığı qaydalara riayət etməsinə əsaslı şübhələr müəyyən edilib. Emil Məmmədov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə məsuliyyətə cəlb olunaraq məhkəmənin qərarına əsasən həbs edilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.